Goranboyda güclü yağış bir sıra fəsadlar törədib. Rayonun Ağcakənd qəsəbəsinə yağışdan sonra sel gəlib. Sel suları səbəbindən qəsəbənin yolunda avtomobillərin hərəkətində qismən çətinliklər yaranıb. Yağışdan sonra gələn sel qəsəbədə bir neçə avtomobil aparıb. Bundan əlavə sel suları evlərə və əkin sahələrinə dolub. Həmçinin kənd təsərrüfatına ziyan vurub. Yağışdan sonra gələn sel qəsəbənin avtomobil yollarını da yararsız hala salıb. Xoşbəxtlikdən təbii fəlakət zamanı insan itkisi ve xəsarət alan yoxdur. Leysan yağış qəsəbəyə xeyli ziyan vurub. Saat eləmiş 5 işləmişdi, 4 işləmişdi. Öyle bir balısa şişeler çıxdıq çölə ki sel gəldi. Mən dedim ki biz sel apardı. Qaçdım gəldim ki damı sel dolub, töxçə qırılıb. Körpə uşaqda qapının ağzında nə yaxşı ki babası gəlib götürüb. Hər şeyə ziyan olub, kartonumuzu aparıb. Küləkli sel gəldi, nəm yağış yağdı, sel gəldi. Gördüm ki məhləni setkaları basa basa gəlir. Uşağı çıxartdım, zulümlə çıxartdım yani selin. Elə mən çıxan kimi sel bastı təmiz evi, evin içindən biri oldu. Hə, yani gəldi püskünlərə qoydu, göylə gəldi. Evə dolurdu. Üzü hasar uçdu deyənə evə dolma ehtimalı biraz çəkildi, amma balkona doldu. Lil su. Güclü yağış Goranboy rayonunun dağ kəndlərində, o cümlədən aşağı Ağcakənd və yuxarı Ağcakənd qəsəbələrində çaylarda suyun səviyyəsini yüksəldib. İlkin məlumata görə sel suları 20-yə yaxın fərdi yaşayış evinə, 20-yə yaxın malqaraya, 10-a yaxın iyaşi obyektinə və Mingəçevir şəhər sakini Rızayev İlham Zülfü oğluna məxsus Mercedes markalı avtomobilə ziyan vurub. Baş vermiş hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları qəsəbəyə ezam olunublar. Evlərə olan suların çekilmesine başlanılıb. Bundan əlavə Nazirliyin ağır texnikaları da əraziyə gətirilib. Gördüyünüz kimi yağış nəticələrində biz Fövqəladə Hallar Nazirliyinin qurumları hamı cəlb olunub, xilas edicilər öz xilas etmə vəzifə borclarını yerinə yetirirlər. Gördüyünüz kimi demiş ziyan evlərdən suyu çəkirik, avtomobil, avadanlıq hamısını özümüzdə götürmüşük və bütün işlər müvafiq qaydada yerinə yetiriləcək. Artıq Goranboy rayon icra hakimiyyətində dəymiş ziyanın həcminin müəyyənləşdirilməsi üzrə dərhal komissiya yaradılıb. Rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev və digər qurumların əməkdaşları qəsəbədə olublar, dəymiş ziyanla maraqlanıblar. Rayonumuzun yuxarı aşağı Ağcakənd zonasında çay olan yuxarı Goran çayı öz məcrasından çıxmış, dağlardan gələn sel su. Bir çox insanların ev təsərrüfatlarına ziyan vurmuş, şəxsi təsərrüfatlarına ziyan vurmuş. Ancaq bütün bunlar hamı aidiyyatı qurumların iştirakı ilə nəzarətə alınmış. Bütün qurumlar, bütün bu sahəyə məsul şəxslərin iştirakı ilə hamımız yerimizdəyik, hamımız buradayıq, vəziyyət nəzarətə alınıb. Fövqəladə Hallar Komissiyası indi bu saatlardan rayon icra hakimiyyətində olan Fövqəladə Hallar Komissiyası işə başlayır. İnsanlara dəymişdi yanına fərdi və dövlət digər ictimai təsərrüfatlara dəymişdi yanına. Hamı hesablanacaq, hamı dəyərləndiriləcək və bununla bağlı səhər nazirlər kabinetinə də müraciət olunacaq. Dəyəndikdən ziyan dövlət tərəfindən hesab edirik ki, hesablandıqdan sonra, dəyərləndirdikdən sonra bu məsələlərə baxılacaq. Dəymiş ziyanın nəticələrinin hesablanması və aradan qaldırılması istiqamətində işlərə başlanılıb. Qeyd edək ki, hazırda Goranboy rayonunda yağışlı hava şəraiti davam edir.